Xəyam, gəl görək sən nə eləmsən, nə eləməmsən. Hamza var. Bəli, bəli, bəli. Hə, bu gündən sizin üçün də var. Gəl, aha bir axı ki, Elcan dayanan yerdə dayan. Elcan dayanan yerdə durma, nə olar? Deyirsə ona çökür. Hə, verin gəlsin cümlənim. Eləmisən, eləməmsən. Eləmişəm. Baxma olar. Aha, mən restoranda dostlarımla oturanda şot gələn kimi telefonu götürüb indi gəlirəm deyib qaçır. Eləmisən? Mən də heç vaxt başda oturmuram. Başda oturayım, şot verir. Eşitdiniz? Eşitdiniz? Nəzərə alarıq. Mən böyle... Nəzərə alın. Almışıq və hər öz işindədir. Nəzərə alın ki, mənimlə restorana gedməyir. Biz heç vaxt Xəyamla heç yanda oturmamışıq. Biz bu nəzərə almışıq. Ya da sola ilə fırlayırsınız ki, Xəyam başa düşür. Çox bəna var. Ya da telefonu uğruyuruq Xəyam. Aha, növbəti. Eləmirsən, eləməmsən. Eləmişəm. Telefonda borcum olan adamın adını bunu götürmürəm, yazmışam. Məndə telefonda çoxdur belə adamlar. Hoppa! Sənin borc... Yox, sənin borcun olan. Bəli, nə mənim borcum olan. Eşitdiniz? Biz akasın Xəyamı... Sən başa düşürəm. Yo, yo, düz başa düşür. Düz başa düşürəm, Ecem. Rus dillidir. Yo, yo, bildiğin başa düşür. Ayda! Biz Xəyamı yaxşı dəyərləndirməmişik. Yo, yaxşıdır. Aha. Gözə girmeyin. Sənin atın Xəyam imkanını bir... Verilişə de ona göre çağırır. Gözə girmeyin. Məncə nə? Ehtiyat ola, ola bilər. Çox bildiyindən belə deyir. Aha, o bizdə o potensialı görüb. Atacaq bizə deyək. Bildiğin dəsmalını götürüb. Doğrudur, doğrudur. İnanırsan maaş da oturmuyor. Növbəti. Bir de gördük toylar artık be. Eləmsən, eləməmsən. Eləməmişəm. Toydan gələndə öz özümə kaş toya 500 maaş salmazdım. 200 maaş salardım demişəm. Ya, bunu orası, eləməmsən. Orası həmişə saldıram. Həmişə. Çox. Aha, bu maaş alandan alana. Ona göre borcu. Ona göre borç içinde. Ay sağ ol. Bunun danışdıqları üst üste gelmir. Bunu bir de dindirək. Aha, növbəti. Eləmişsən, eləməmsən. Eləmişəm. Mən məktəb vaxtı sevdiyim kızın adını partiya yazmışam. Parto yox, o da ürəyimin üstündə də yazmışam. Burada söhbətlər açılır. Ümumiyyətlə mahnı var. Adını telefonumda balam yazmışam. O Xəyam. Sadəcə hər il olub da hər il yazmışam. Hər il adlar dəyişilib. Dəyişilib bəli. O mahnı birinci Xəyam oxumalıydı. Sonra işi çıxdım başladım. Hansı mahnı? Adını telefonumda balam yazmışam. Telefonda da hər yer. Amma ildən il dəyişib də. Aha, aha. Açılır, açılır. Növbəti. Aa, baxmaq olmaz. Üzür istəyirəm. Eləmsən, eləməmsən. Hiç oxuya bilmədim. Hə, oxuya bilməzdim. Eləmişəm. Eləmişəm. Mən uşaq vaxtı boş butulka zavat vermişəm. 100%. Bizdə mikrofonda dükkan vardı. O vaxtı komisyon qədirdi. Bəli. Nə qədər məhlədə boş butulka varsa hamısını yığıb aparır. Onu kim eləməyib ki? Tək eləməmişəm. Yo, eləməz. Mən o ilə qalxmışam. Əla. Əla. Növbəti? Növbəti eləməmişəm. Eləməmsən. Mənim əlim dolu olanda liftin düyməsini burnumla basıram. Bunu eləməmsən. Yox. Aha. Mənim heç vaxt dolu olmur. Burada ay başıma gözə salmayaq da gözə salmayaq. Ay Xəyam, deyən görmə burada bir düyüm dəsmal var ya. Yox. O nədir ki? O dəsmal deyil. Ağlama, ağlama. Bu balacadır. Ama kasa indi deyip bunlar neye gülüyor? Bunlar can desmallar. Bitti gel. Çok sağ ol. Çok sağ ol sen. Bildiğin... Sevim olduk hocam. Biz bir yaxşı seni yaxşı tanımamıştık. Ama indi neye var? Tanış olduk. Tanış olduk.